Axırıncı bizim sözümüz bu oldu ki, sən gedirsən özümə ev tutursan və başlayırsan iş axtarırsan, ayaqda durursan, ailəni yedizdirirsən, baxırsan, içizdirirsən, belə. İndi ev tapdın? Xeyr. Hə. Məncə elə axtarmıyım. Bəs sən nətəri, kimi gözləyirsən, sən bu qədər arxayınlıq səndə hardandır? Niyə gidib özə ev tapmırsan? Axı biz onu pis çıxmasına çox üzr istəyirəm. Adam nə dedi? Axırıncı bir, villanı qəbul etmədi, sonra verilişdə dedi ki, mənə bir ev olsun, yoldaşım uşağımı yerləşdirim ora, ondan sonra işləyəcəm, çalışacağım. Yox, mən dedim ki, yemək içməyi də həll eləyəlim, düzdür mü? İndi büyün dəlim, səhər tezdən də yeni gəlim. Əvvəla hər kəsi sağlamlayıram. Valla, niyə gidib özə ev tapmırsan, kimi gözləyirsən sən? Mənim, bizim valla başımız qarşıdır, gözəlləşməyə başımız qarşıdır. Biz nə ev tapmədi, nə iş tapamədi. Bax, deyir ki, gözəlləşməyə bax, qoydu yeni mənim üstümə. Həyat yoldaşının dəyişimi, bu olub iki gün bundan qabaq. Düzdür, dəyişim oldu ki, bir özgüvənlik yaransın. Yoldaşının dəyişimi oldu. Ondan sonra dedik ki, İlqarın özü də dəyişsin. Niyə də kostum, pal, paltar, geyim, halal-halal xoşlar olsun hamısını. Onu da elədik, bu oldu iki gün, tardı. İndi sən neynədin, sən neynəməliydin? Sən gedib bizə dedin ki, sağ olun, ağlaşdıq burada, qucaqlaşdıq, hə? Bir duyğusal anlar yaşadık ki, bir ailədə belə kömək olundu. Yəni ki, bunlara bir dəstək olundu, bacardığım qədər. Mən gedib sizə ev alasın deyiləm. Həm də mən özür istəyirəm, sən dedin ki, mən kiraya pulunu da verəcəm, verdim bir ya. Ay yemək pulunu. Verdim. İndi bu, ev tutub, gəlib bizə burada deməliydi ki, evi tutmuşam. Balamı aparmışam, yoldaşım oradadır. Ay İlqiz müəllim, belədir bəzi, məlumat verməyəm. İndi gəl bir yerdə, heç nə yox. Bəs siz harada qalırsınız? Mənim sözüm qərib sizə sallar, elə yaxşı olar ki, yoldaşım özü danışsın. Yaxşı, buyur. Buyurun. Hə, buyur. İlqiz müəllim, verdiyiz pulu 200 manatdır. Biz getdik salona. Biraz möhkəm danış. Salona apar, göndərdiniz, getdik ora, Zülfiyyə xanım. Yol pulu elədi, otelə verdi. Ondan dələbə 70 manat da vermişəm axı. Otelə verib, pulu. Hə? Otelin pulunu verdi, qaldıq orada. Hə? Elə 100 manat otelə verdi. Otelin pulunu biz verirdik. Yox, bax, mən sənə 200 manat verdim, ha, get ki, bunu şey deyin, nə deyin? 2 dəfə, 2 gün qaldıq, onun pulunu ödədi, siz verdiniz, siz tərəfdən. Hə? Amma neçə gün qaldıq, o pulu, qalan 5 günün pulunu özümüz verdik də 100 manatı. 25 manatda. Qalan 5 gün, Kamran. Bir də ki, qalandı. Bir də qədər, Kamran, bunlar deyir ki, biz otelin pulunu özümüz vermişik. Niyə? Həftənin ikinci günü 30 manat verib. Həftənin üçüncü günü 30 manat verib. Düzdür mü? Bəli, əvvəl üç günü, onlar ödəyirlər, sox sağ olsun. İndi biz burdan sizi yola salın. Sən gəb oteldə niyə qalırsan ki? Sən gəb özəl ev tutub tez bazar niyə gedib yığışmır? Mən bəyəm, dedim ki, sizə gedin oteldə qalın. Mən iki gün bundan qalaq sizi burdan yola salmışam ki, ged özə ev tut. Sən gedib otursan oteldə, indi gəldirsən ki, fikir verin. Bizə pul verilən günü, mən çox xaric edirəm, tamaşasadan xaric edirəm, kimisə bilməyirsə, qıraqdan müdaxiləm, çox xaric edirəm. Hər kəs məndən böyüdür orada, mən çox xaric edirəm. Başına gələn başmaqçı olar, elə deyir, xeyr, mən xaric edirəm, tələb eləm, xaric edirəm. Gör, nə deyirəm, tamaşaçılar burada havaya oturmuyub, tamaşaçılar burada həmişə otururlar, tamaşaçılar qulansılar və alqışlar edirlər və yaxud da etiraz edə bilərik. Buranın heç kəsə borcu yoxdur, kömək eləyirlər, alqışlamalıyıq, siz nə danışırsınız? Onun sənə borcu var, o ailələ adamdır, vəyəxdə qulanır. Mən insanlara müraciətim eləyirəm, insanlara müraciət eləyirəm. Xeyr, sən geç işlə, əlin var, əyağın var. Mənəm kömək olunacaq, olunacaq, sizə qalmıyor. Bazarında alver edirəm, Rus bazarında 20 köpük, 50 köpük mal satıram. Dolanıram ona, tək başına adamam. Heç kimdən pul istəmirəm mən. Prosta daha uca nervim dözə bilməm, danışıram mənə. Demək istəmirəm mənə. Mən pul istəmirəm heç kimdən. Cavan olasın, yedi işdə də. Hər yerdə cavanlara iş var, mən yaşlı adamı götürmürlər işə. Dillər yaşlısan. 20 köpük, 50 köpük, Rus bazarında alver edirəm, bir mağaza paltan satıram. Demək istəyirəm ki, mən bu yoldaşımla uşağı bir yerə qoymalıyam ki, sonra gedib çıxamayam. Bir dəqiqə, uşaq axtarmadın ki? İş
Birinci mənim şaxtan. Deyir ki, birinci ev axtar. Qız demək salondadır, uşaq da bunun yanındadır. Get ev axtar da özə. Bizimkilər soruşurlar ki, bəs neyinə? Deyir, getdik, gəzdik. Uşağına gəzdik. Özə salonda da xanıma köməkliyi eləyiblər maddi tərəfdən, düzdür? Köməkliyi orada da sənə pul veriblər salonda da. Verməyiblər. Ay, ay, söhbət puldan getmir. Mən gətirim yenə də sənə pul. Artıq cavab, mənim siz nə deyəcək? Sən bu insanları eləyirsən, əli baxın. Əlbəttə. Bu elə iki gün əqinə mi gələcək mənə? Bugün mən sənə kömək elədim. Sabah bir gün ailələr gələcək. Deyəcək ki, bunlar elə yaxşı da eləyir. Çox üzr istəyirəm. İlqar, bax, kifayət qədər Elgiz mənimdə dedi ki, pul vermişik, yəni salona da göndərmişik. Amma sən cavan oğlansan da, yəni. Fiziki qüsurun yoxdur, maşallah, boyun, buxunun, əlin, ayağın. Sən işləyib, bir gedib, mən demirəm ki, şəhərin mərkəzində, gedib bu Bakının, nə bilim, biraz kənar yerlərindən sən normal bir ev tapıb, uşaqlı ailəvi ora qoyub, ondan sonra işin dalıca düşə bilərdin. Yəni, bunun üçün ən azından bir cəhd lazımdır. Sən axı cəhd eləmirsən. Cəhd edirəm, xanım. Deyirəm ki, uşağınla, yoldaşınla necə gedim mən iş axtarım? Deyib iş yerinə mən necə aparım? Mən bunları bir yerə qoyum, mən iş axtarmıram. Mən iş lazımdır. Bax, səhər tezdən gətirdin, bir dəqiqə. Səhər tezdən gətirdin, qoydun bunları burada. Burada yemək də var, hər şey də var da bizim yer. Yut, yut, işim, yut, özü ev tapda. Nə var, kəsir, kəsir. Onu edərəm. İndi elə. Edərəm, yox, etməliydin. Artıq etməliydin. Özümdən aparam bunlar arası. Hara qoyum gedim, ecid mən, mənə başa düşün, yaxşı. Neçə gündür sən elə burda? İşi tapmaq mənim üçün bir saatlik işdir. Mən hara gedib hərəkət edəcəm? Yaxşı, uzatma ya. Bunlar qaldılar burda. Get özə iş tap. Sən bitirdi ya, adamlar gözdür. Get, get. Uşaqlar da, yoldaşın da buradadır, uşaq da buradadır. Get oturun kafeydə bizim yerdə. Yemək də verəcəklər. Onda baxacaqlar da, hər şeydə edəcəklər. Narahat olma. Bir gün get özə iş tap.